Xəzər rayon icra hakimiyyətinin və Xəzər rayon gənclər və idman idarəsinin birgə təşkilatçılığı ilə Mərdəkan Mədəniyyət Sarayında 2 fevral Azərbaycan Gəncləri Günü münasibəti ilə bayram tədbiri keçirildi. Əvvəlcə qonaqlar gənc rəssamların əl işlərindən ibarət rəsm əsərləri ilə yaxından tanış oldular. İmkan var, sonra uşaqların əsərləri gelir, Tədbirdə Xəzər rayon icra hakimiyyəti başçısının birinci müavini Elişən Salahov, başçının müavini Arif Balayev, millət vəkili Rauf Əliyev, YAP Xəzər rayon təşkilatının sədri Namiq Əhmədov, rayon polis idarəsinin rəisi İsfəndiyar Mehbalıyev, rayon gənclər və idman idarəsinin rəisi Vüqar Əliyev, Bakı şəhəri gənclər və idman idarəsinin rəis müavini Aydın Yusifov, Xəzər gənclər evinin direktoru Əligül Ağayev və rayonun mədəni kütləvi tədbirlərində və ictimai siyasi həyatında fəallıq göstərən gənclər iştirak edirdilər. Sonra Azərbaycan Respublikasının dövlət himni səsləndi. Tədbiri giriş sözü ilə rayon gənclər və idman idarəsinin rəis müavini Rəşad Rəhimov açaraq, Azərbaycan gəncliyi 2017-2021-ci illərdə dövlət proqramının icrasını təmin etməklə, müasir Azərbaycanın gənclər siyasəti üzrə keçirilən tədbirlər, görülən işlər və qazanılan nailiyyətlər barədə məlumat verdi. Daha sonra çıxış edən qonaqlar ölkəmizdə uğurla həyata keçirilən gənclər siyasətinin dünyada nümunə olduğunu, 2 fevral Azərbaycan Gəncləri Gününün ümummilli lider Heydər Əliyev tərəfindən gənclərə sevgisinin bariz göstəricisi olduğunu, bugün ölkəmizdə savadlı, vətənpərvər, eyni zamanda yüksək intellektə sahib, rəqabətə davamlı gənc nəslin formalaşdığını bildirdilər. Daha sonra rayonun ictimai həyatında fərqlənən yaradıcı, istedadlı 10 nəfər gənc mükafatlandırıldı. Sonra tədbir konsert proqramı ilə davam etdi.
sonda ümumi xatirə şəkli çəkdirildi.